الله أعبد مخلصا له ديني. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Değerli kardeşlerim, ilk önce özüme, sonra size Allah'tan korkmayı tövsiye ederim. Ve Allah Subhanahu ve Teala öz kitabının birçok ayesinde ona tövbe edip günahlarımızdan bağışlanmamızı emretmiştir. Rabbimiz özünü bağışlayan, mağfiret sahibi, çok çok bağışlayan biri kimi adlandırmış ve vəsf etmiştir. Ve bağışlanma dileyenleri tərifleyerek onlara büyük mükafat vəd etmiştir. Bütün bunlar bize istiğfarın ne derecede ehemmiyetli olmasını, fəzilətini ve ona olan ihtiyacımızı gösterir. Allah Subhanahu ve Teala bize peygamberlerin Rabbinden bağışlama dilediklerini ve ona tövbe ettiklerini söylemiştir. Rabbimiz Adem ve Havva aleyhisselam hakkında zikrederek onların böyle dediklerini buyurur. قَالَ رَبَّنَا ظَلَمْنَا أَنْفُسَنَا وَاِنْ لَمْ تَغْفِرْ لَنَا وَتَرْحَمْنَا لَنَكُونَنَّ مِنَ الْخَاسِرِينَ. Her ikisi, ey Rabbimiz, biz özümüze zulmettik. Eğer bizi bağışlamasan ve bize rahmi etmesen elbette ziyana uğrayanlardan olarak, dediler. Rabbimiz bize hemsinin Nuh aleyhisselamı zikrederek onun böyle söylediğini buyurur. قَالَ رَبِّ اِنِّي أَعُوذُ بِكَ اَنْ أَسْأَلُكَ مَا لَيْسَ لِي بِهِ عِلْمٍ وَاِلَّا تَغْفِرْ لِي وَتَرْحَمْنِي اَكُمْ مِنَ الْخَاسِرِينَ. O dedi, ey Rabbim, bilmediğim bir şeyi senden istemekten sana sığınıram. Eğer beni bağışlamasan, bana rahmet etmesen, ziyana uğrayanlardan olurum. Ve hemsinin Nuh böyle söyler. رَبِّ اغْفِرْ لِي وَلِوَالِدَيَّ وَلِمَنْ دَخَلَ بَيْتِيَ مُؤْمِنًا وَلِلْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ وَلَا تَزِدِ الظَّالِمِينَ اِلَّا تَبَارًا. Ey Rabbim, beni, valideynlerimi, evime mümin kimi dahil olanları ve bütün mümin kişi ve kadınları bağışla. Zulümkarların ise ancak helakini artır. Allah Subhanahu ve Teala Musa Aleyhisselam'ı zikrederek böyle söylediğini buyurur. قال ربي إني ظلمت نفسي فاغفر لي فغفر له إنه هو الغفور الرحيم. Musa dedi, ey Rabbim, ben özüm özüme zulmettim. Beni bağışla. O da onu bağışladı. Hakikaten o bağışlayandır, rahimlidir. Allah Subhanahu ve Teala bize istiğfarı etmeyi emreterek böyle buyurur. فَاسْتَقِيمُوا اِلَيْهِ وَاسْتَغْفِرُوهُ. Ona taraf doğru yolu tutun ve ondan bağışlanmağınızı dileyin. Kudüs-i hadiste noksansız olan Rabbimiz böyle buyurur. يَا عِبَادِ اِنَّكُمْ تُخْتِعُونَ بِالْلَّيْلِ وَالنَّهَارِ وَاَنَا اَغْفِرِ الظُّنُوبَ جَمِيعًا فَاسْتَغْفِرُونِ اَغْفِرْ لَكُمْ. Ey benim kullarım! Hakikaten siz gece ve gündüz hatalar edirsiniz. Ben ise bütün günahlarınızı bağışlayıram. Benden bağışlanma dileyin, ben de sizi bağışlayayım. Değerli kardeşlerim, istiğfarın çok azametli faydaları vardır. O günahların bağışlanmasına ve pisliklere kefaredir. Hadiste deyildiği kimi, mene istiğfar edin, benden bağışlanma dileyin, ben de sizi bağışlayayım. Allah Subhanahu ve Teala buyurur ki: "Vemen ya'mel su'en ev yuzlim nefse, thumma yestagfirillaha yecidillaha gafurur rahima." Kim pis bir iş görerse veya özü özüne zulüm ederse, sonra da Allah'tan bağışlanma dileyerse, Allah'ı bağışlayan, rahimli olduğunu görer. Allah Teala Kudüs hadiste böyle buyurur. Ya İbn Adem, inneke ma da'avteni ve recavteni gafartu lek.
ala ma kana minka ve la ubali. Ya ibn Adem, لو بلغت ذنوبك عنان السماء ثم استغفرتني غفرت لك. Ey Adem oğlu, ne kadar ki beni çağırıp menden istesen ettiğin işlere göre seni bağışlayacağım. Ey Adem oğlu, günahların semanın bulutlarına çatsa ve sonra menden bağışlanma dilesen seni bağışlayarım. Hepsinin istiğfar onun faydalarından biri de odur ki, ceza ve azabı def edir. Allah Subhanahu ve Teala buyurur ki: "Ve ma kana Allahu muazzibahum ve hum yestagfirun." Bağışlanmalarını diledikleri zaman da Allah onlara azap veren değildir. İstiğfarın faydalarından biri de narahatlıkları aradan kaldırması, ruzini celp etmesi, sıkıntı ve çetinliklerden çıxmaq üçün bir səbəb olmasıdır. Sünən Əbu Davud və İbn Məcədə İbn Abbas radiyallahu anhümədən gələn hədistə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur: Mən ləzimel istiğfər cealallahu lehu min kulli dayqin məxracə və min kulli həmmin fəracə və razaqahu min heythu la yəhtəsib. Kim istiğfara mültəzim olarsa, bağışlanma dilemeye mültezim olarsa Allah onun için her bir sıkıntıdan, dertten çıkış ve rahatlık ve gözlemediği yerden onun için ruzi verir. Hemsinin istiğfar bol yağışın yağmasına, var dövletin çoxalmasına, oğul uşaq sahibi olmağa, bağların bollaşmasına ve çayların artmasına, bollaşmasına, suyun artmasına səbəbdir. Allah Teala Nuh Aleyhisselamı qövmünə belə dediyini buyurur: Fəqultu istəğfiru rabbakum innehu kana gaffara yursilis semaa aleykum midrara ve yumdidkum bi amvalin ve banin ve yec'al lakum cennatin ve yec'al lakum enhara. Dedim, Rabbinizden bağışlanmağınızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizin üzerinize bol bol yağış gönderer, var dövlet ve oğul uşağa, uşaqla size, sizin imdadınıza çatar. Sizin üçün bağlar salar ve çaylar yaradar. Allah Teala Hud Aleyhisselam'ın öz kavmine böyle söylediğini buyurur: Ve ya kavm istagfiru rabbakum thumma tubu ileyhi yursilis semaa aleykum midrara وَيَزِدْكُمْ قُوَّةً اِلَى قُوَّتِكُمْ وَلَا تَتَوَلَّوْا مُجْرِم۪ينَ Ey kavmim, Rabbinizden bağışlanma dileyin. Sonra da ona da tövbe edip edin ki göğden size bolluca yağış yağdırsın ve gücünüzü daha da artırsın. Günahkarcasına üz çevirmeyin. İstiğfar etmek her vakit meşrudur. Hemsinin istiğfarı daha fəzilətli bəzi məxsus vaxtlar, hallar vardır ki, ibadətləri əda edib bitirdikdən sonra istiğfar etmək müstəhəbdir. Bu da ibadət əsnasında baş verən nöqsan və xələl üçün kəffarə olur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm 5 vaxt namazdan sonra 100 dəfə istiğfar edərdi. Çünki insanda qəflət və səhv səbəbi ilə namazında, ibadətlərində naqislik baş verir. Həmsinin Arafatda və Arafatdan sonra istiğfar etmək Allah Teala buyurur ki: "Thumma afidu min haythu afada an-nas wastaghfirullaha innallaha ghafurur rahim." Sonra insanlar axışıb gəldiyi yerdən siz də gəlin. Allahdan bağışlanmağınızı diləyin. Şübhəsiz ki Allah bağışlayandır, rəhimlidir. Həmçinin gecənin sonunda Allah Teala buyurur ki: "Kanu qalilan minəl-leyli yəhcəun və bil-əsḥāri hum yəstəğfirun." Onlar gecələr ibadətlə məşğul olub az yatardılar. Səhərlər isə Allahdan bağışlanmalarını diləyərdilər. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm məclisdən qalxanda istiğfar edərdi. Allah Teala Peygamber sallallahu aleyhi ve sellemin
Vefatı yakınlaştıkta böyle buyurdu. Bismillahirrahmanirrahim. İza caa nasrullahi vel feth ve ra'aytan nase yedhulune fi dinillahi afvaca fesebbih bihamdi rabbike ve estağfirh innehu kâne tevvâbe. Allah'ın kömeği ve galebe geldiği zaman insanların deste deste Allah'ın dinine girdiklerini gördükte hem dile Rabbini tarifle ve ondan bağışlanmağını dile. Hakikaten o tövbeleri kabul edendir. Mekke'nin fethi ve insanların toplum şekilde Allah'ın dinine, İslam'a gelmesini Allah Teala Peygamber'in vefatının yakınlaşmasına alamet etmiş ve ona istiğfar etmeye emretmiştir. Aziz kardeşlerim, bu sebepten bize şeriatta zikir olunan her vaktimizde ve halımızda istiğfara mültezim olup onu çoğaltmağımız gerek ki onun faziletini, hayırlarını elde edek. Allah Resulü sallallahu aleyhi ve sellem istiğfarı çok ederdi. İmam Ahmed ve Ashab-ı Sunan İbn Ömer radıyallahu anhudan gelen hadiste Allah Resulü'nün bir mecliste 100 defa Rabbi gfirli ve tub aleyye inneke entet tevvabur rahim söylediğini değiller. Sünen İbn-i Mace'de Allah Resulü buyurur. Tuğbe limen vecede fi sahifetihi istiğfaran kefiran. Sahifesinde emel defterinde çoklu istiğfarla karşılaşına tuğbe olsun. Ve tuğbe deyilir ki cennettir. Bol savaptır, azametli savaptır ve hepsinin cennette bir ağaçtır ki onun kölgesinde minikli 100 il mesafe kat eder. İstiğfarın manası Allah Teala'dan eyiplerin örtülmesi, günahların silinmesiyle mağfiretin talep edilmesidir. Buna göre de günahları ve asilikleri terk etmek lazımdır. Dil ile Allah'a istiğfar edip, emellerinde ise asilikler üzerinde olan yalancıdır ve ettiği istiğfarın ona faydası yoktur. Fudeyl İbn İyad rahimahullah buyurmuştur. Günahları terk etmeden bağışlanma dilemek, yalancıların tövbesidir. Başka birisi ise günahtan bağışlanmamızı dilememizin bağışlanma dilemeye ihtiyacı vardır. Yani bağışlanmak isteyen ve günahı terk etmeyen şəxsin bağışlanması istemesi bağışlanmağa ihtiyacı olan bir günahtır. Bu sebepten istiğfar edəndə onun doğru olmasına dikkat yetirmeliyik ki asilikdə ısrarlı olan yalancıların istiğfarından olmasın. Değerli kardeşlerim, Allah Resulü sallallahu aleyhi ve sellem'den varid olmuş istiğfar lafzları vardır ki, Müslüman gerek onları öğrensin ve onları söylemekte mültezim olsun. Bunlardan Rabbi gfirli ve tub aleyye inneke entet tevvabur rahim ve hemsinin Estağfirullahullezî la ilahe illa huvellezil hayyul kayyum ve etubu ileyh. Ve hemsinin Peygamber sallallahu aleyhi ve sellem'den gelen istiğfar, seyyidul istiğfar. Ve bu daha istiğfarların en üstünüdür. Allahümme ente Rabbi la ilahe illa ent. Halaktani ve ana abduk ve ana ala ahdik ve va'dik ma istata'tu. Eûzu bike min şerri ma sana'tu. Ebu leke bi ni'metike aleyye ve ebu bi zenbi. فَغْفِرْ لِي فَاِنَّهُ لَا يَغْفِرُ الظُّنُوبَ اِلَّا اَنْدِ Kim bu zikri ona yakın olarak gündüz diyerse, akşama dünyasını değişerse cennet ehlinden olar. Kim de akşam deyip sehere dünyasını değişerse, yani sehere çıkmazsa cennet ehlinden olar. Hadis Buhari'de geçer. Allah Subhanahu ve Teala buyurur. وَسَارِعُوا اِلَى مَغْفِرَةٍ مِّنْ رَبِّكُمْ وَجَنَّاتٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ عِدَّتْ لِلْمُتَّقِينَ الَّذِينَ يُنْفِقُونَ فِي السَّرَّاءِ وَالضَّرَّاءِ وَالْكَاظِمِينَ الْغَيْظَ وَالْعَافِينَ عَنِ النَّاسِ وَاللَّهُ يُحِبُّ الْمُحْسِنِينَ
وَالَّذ۪ينَ اِذَا فَعَلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا اَنْفُسَهُمْ ذَكَرُوا اللّٰهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ اِلَّا اللّٰهُ وَلَمْ يُصِرُّوا عَلَى مَا فَعَلُوا وَهُمْ يَعْلَمُونَ اُولَٰئِكَ جَزَاؤُهُمْ مَغْفِرَةٌ مِنْ رَبِّهِمْ وَجَنَّاتٌ تَجْرِي مِنْ تَحْتِهَا الْاَنْهَارُ خَالِد۪ينَ ف۪يهَا وَنِعْمَ اَجْرُ الْعَامِلِينَ Rabbiniz tarafından bağışlanmağa ve müttakiler için hazırlanmış genişliği göyler ve yer kadar olan cennete telesin. O müttakiler ki bolluk zamanı da, kıtlık zamanı da mallarından Allah yolunda harcayır, gazablarını boğur ve insanları bağışlayırlar. Allah yaxşı iş görenleri sevir. O kesler ki, bir pis iş gördükdə yaxud özlərinə zulüm etdikdə Allah'ı xatırlayıb günahların bağışlanmasını diləyirlər. Günahları Allah'dan bağışlayan kim ola bilər? Onlar bilə-bilə etdiklərinə görə israr etməzlər. Onların mükafatı Rəbbindən bağışlanma və ağızları altından çaylar axan cənnət bağlarıdır ki, orada əbədi qalacaqlar. Yaxşı əməl sahiblərinin mükafatı necə də gözəldir. Şeyx İbn Üzeymin rəhməhullah buyurmuşdur. Hər kim öz nəfsində əvvəllər etdiyi ibadətlərə qarşı bir istəksizlik görərsə, onda qoy istiğfarı çoxalsın. Və həmçinin İbn Qeyyim rəhməhullah belə buyurmuşdur. Kim daim həmd edərsə, xeyirlər ona ard-arda gələr. Daimə bağışlanma diləyərsə, bağlı qaplar açılar. Həsənül Basri rəhməhullahın yanına bir nəfər kişi gəlib, ona fəqirlikdən, kasıblıqdan şikayət edir. Və Həsənül Basri rəhməhullah ona Allaha istiğfar et deyə buyurur. Və həmçinin başqa birisi gəlib ona evladının olmadığını söyləyir. Və Allah Həsən Əl-Basri rəhməhullah ona deyir ki, Allah Subhanahu ve Taala'ya istiğfar et. Başqa birisi də gəlib yağışın yağmamasından şikayət edir. Həsən Əl-Basri rəhməhullah ona, yəni quraqlıq olmasından şikayət edir. Həsən Əl-Basri yenə deyir ki, istiğfirullah Allah'a istiğfar et. Onun yanında olan bir kişi bu şeyden təəccüblənir və Həsən Əl-Basri rəhməhullah deyir ki, hər bir gələnə Allah'a istiğfar etməsini dedin. Yəni, hər bir şikayət edənin qarşılığında ona Allah'dan bağışlanma diləməsini söylədin. Və Həsən Əl-Basri rəhməhullah deyir ki, məgər Quranda Allah Teala'nın bu cür söylediğini okumadın mı? فَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا وَيُمْدِدْكُمْ بِأَمْوَالٍ وَبَنِينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا Allah'a istiğfar edin, Rabbinize istiğfar edin. Hakikaten o bağışlayandır. Göydən sizin üçün bol yağış yağdırsın və sizin malınızı çoxalsın, oğul uşaqlarınızı çoxalsın və sizin üçün bağlar yaratsın və həmçinin sizin üçün çaylar yaratsın. Və həmçinin Şeyx Abdurrazaq rəhməhullah Hafizahullah deyir ki, bir gün məsciddən çıxan vaxt bir nəfər yaxınlaşdı və söylədi ki, Şeyx bir gün deyir, cümə günü idi və çox qəzəblənmişdim evdə zövcəmə və mən uzun müddət idi ki, yəni 6 ildən artıq bir müddət idi ki, ailəliyəm və ailəmlə
dalaşdım və çox əsəbi halda ona acıladım və artıq boşanacağımızı söylədim və evdən deyil, yəni bu vəziyyətdə çıxdım və Allah şahid idi ki, Allah Taala mənim halımı bilirdi ki, mən necə də yəni evlad istəyirdim və hansı bir çətinlikdə, hansı bir sıxıntıda halda idim. Və evdən çıxdım deyir məscidlərin deyir böyründən bir məscid, iki məscid hər bir böyründən keçə-keçə və nəhayət deyir bir məscidə gəldim və orada əyləşdim cümə namazına. Və cümə namazında da deyir mövzu istiğfardan idi və cümədən artıq çıxanda deyir artıq deyir mənim qəlbim deyir o qədər rahat idi ki deyir çox deyir heç bir deyir artıq deyir evdən çıxdığım o əsəbdən əlamət yox idi, heç bir əsər əlamət qalmamışdı və istiğfar edə-edə evə döndüm. Və evə gəldim deyir, zövcəmə dedim ki, artıq deyir, rahat ol, heç bir şey olmayacaq, yəni biz boşanmayacağıq və ona deyir, cümədə eşitdiyim xütbədə olan istiğfarın faydalarından danışdım və ona da dedim ki, istiğfar etkinən. Və bu gün də deyir şeyx, sizə deyir müjdə verməyə gəlmişəm. Artıq deyir zövcəm hamilədir. Yəni Şeyx Abdurrazak söyləyir ki, yəni deyir həmin vaxt deyir mən cümədə həmin gün cüməsində ayələr cəm etmişdim istiğfar haqqında və Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan hədisləri cəm etmişdim və o da buna əməl etmişdi. Bu istiğfarın bu dünyada olan faydasıdır və ahirətdə isə onun daha çox faydaları vardır həmçinin. Allah Subhanahu Taala'dan diləyirəm ki, bizi eşidənlərdən, faydalananlardan eləsin və çoxlu istiğfar edənlərdən və qiyamət günü əməl dəftərində istiğfarı görüb sevinən qullarından etsin. Subhanakallahumma ve bihamdik ve eşhedü en la ilahe illa ente ve estağfiruke ve etûbu ileyk.